Siz rahat yaşamak için. Aha. Sonra Siz de öyle düşünürsünüz. etrafınız bayağı dediklerinden olmamalı deri. Bakın görün biz kimlerle işleyirik. Etrafınız bayağı dediğim adamlar kim olmamalı. O hikaye söyledi. Ne? Kanal Pul hesabı meselesi var. Vermişti Ahun'da. Sonra dedi ki biz bak görün biz kimlerle işleyirik. Ben. Etrafımız gerek özümüze uygun olsun. Etrafımız gerek yaxşı olsun, mədəni olsun. Alicənab olsunlar insanlar. Güləcək olsunlar bayağı dediğim kimi. Ne deyim size? O kadar sözler tapmaqlar indi ben belki o sözler mənə də çatmır. Olabilir. Elə ədəbi söz, bəzən ədəbi sözlər də çatmır. Ya adam fikrini ifadə eləməyə. Bilirsiniz da bunu. Yox, elədi mənim. Çatır. Sadəcə olaraq siz çox tələsirsiniz danışanda. Bilirsiniz nə tələsirəm? Mənə elə gəlir. Bilirsiniz nə tələsirəm? Mənim yəni düz deyirsiniz. Siz elə gəlir, mənə də elə gəlir. Çünki bayaq dediniz ki, verişin qurtarmağına 5 dəqiqə qalıb. 10 dəqiqə qalıb ürək partlayır ki, sözlərin hamısını desin. 5-10 dəqiqə deməkdir. Xeyr etdi mənim. Şahin bəy, çox sağ olun. Varsa düşüncəniz, bir istəyiniz, gözəl zövq aldıq bugün sizin ifalarınızdan. Çox gözəl, şağıraq səsiniz var. Hiss olunur ki, bu səs Qarabağdan gəlir. Çox sağ olun. Yanılmıram ki. Bəli, düzdür. Qarabağlıyam. Mən də Ağdamlıyam, Qarabağlıyam. Bəli. Deyim ki, Xeyrəddin müəllimin yanında danışmaq özü bir məsuliyyət tələbi, məsuliyyətdir, çox çətindir. Mənim sözüm ancaq sizə təşəkkür edirəm, tamaşaçılarımıza. Səsiniz mənə həm də əlbəttə ki. Təşəkkür edirəm. Çox sağ olun. Allah razı olsun. Siz var olun, çox sağ olun. Gözəl bir nəğmə ilə də dəyərli musiqiçilərimiz hər birinə çox sağ olun deyirik. Nahid bəy, Elvin bəy, çox sağ olun. Xeyrəddin müəllim. Həm də mən tərəfindən. Xeyrət müəllim, sizə yaradıcı uğurlar arzulayıram bütün tamaşaçılar adına. Mən də sizə yaradıcı uğurlar arzulayıram çünki siz çox sizə şeylər... rahat yaşamağı arzulayırıq. Mən də sizə rahat yaşamağı arzulayıram. Arzu edirik ki... Siz mənim tez-tez danışmamla rahat yaşamamla əlaqədərdir. Ola bilər. Amma inanın ki, o ondan görə deyil. Mən televizorda eşitdim insan xarakterləri haqqında psixoloqlardan. Deyir, o vaxt insanlar tez-tez danışır. Şeylər ki, onlar şeylər ki, fikirlərinin hamısını çatdıra bilsinlər. Bu da mümkün deyil. Xeyrəddin müəllim, hansı xasiyyətiniz sizi həmişə ələ verir? Mən sağollaşıram. Yox, mənə heç ələ vermir. Elə xasiyyətlərimi bəyənirəm biz. Hı-hı. Özüm bilirəm nə eləyirəm. Məsələn, mən pis işlə görəndə bilə-biləyirəm. O da var. Deməli, siyasət var. Yox, deməli, mən bir şey ki, eləyirəm. Hı-hı. Bilirəm ki, mən nə eləyirəm. Mən bilirəm ki, ona görə məni qınayacaqlar. Bilirəm ki, kimlərinsə məndən xoşu gəlməyəcək. Amma mən bunu edirəm. Münasibətlərdən də bariyeri sevmirsiniz. Yox, qətiyyən. Məni heç kim qəfəsə sala bilməz. Sala bilərlər, insanlar hamısı qəfəsə salmaq olar. Yəni o çərçivəyə salmaq olmaz. Başa düşdüm, yəni divar hörmürsünüz, həmişə körpü salırsınız. Bu çox yaxşıdır. Xeyrəddin müəllim, çox sağ olun. Arzu edirik bütün məsələlərdə kipriniz gözünüzə yaxşı çəpərlik etsin. Yaxşı dedi. Yəni təzə sözdür, gözəl sözdür. Çox sağ olun, atalar sözüdür. Mən də o arzuları sizin üçün edirəm hamısını. Çünki siz yaxşı xanımsınız, siz ağlı xanımsınız, siz yaxşı jurnalistsiniz. Yaxşı verilişləri mən, görün, iki ildir mən sizi dinləyirəm. Hətta iki dəfə sizin haqqınızda yazmışam da. Yazmışsınız, bəli, çox sağ olun. Onu deməzlər amma dedim. Bilirsiniz, niyə? Çünki ürəyim tutmasa mən yaza bilməzdim. Siz mənə gəlib xahiş eləməmişdiniz ki, mənlə yaz. Bəli. Doğrudur mu? Doğrudur. Hə, amma sizin gözəl verilişləriniz var. Xeyrət müəllim, çox sağ olun. Bütün Azərbaycanda sizin haqqınızda fikir yüksəkdir. Çox sağ olun. Çox sağ olun. Nəzərə alsaq ki, birazcık tərif sevmirik, amma yenə də çox sağ olun. Bəzən tərif demək lazımdır, bəzən. Amma çox olmamaq şərtilə. Tərif olmamalıdır, bəli. Çox olmamaq şərtilə. Çox sağ olun, minnətdar. Gözəl bir musiqi ilə bitiririk. Əziz tamaşaçılarımız, əziz dinləyicilərimiz, bugünlük bu qədər deyirik. Əslində, xoşbəxtlik nədir? Bu sualın cavabı çoxdur, qədərsizdir. Min bir versiyası var bəlkə də. Amma hər halda mənim düşüncəmə görə xoşbəxt həm də o kəsdir ki, taleyindən heç bir vədə güclü şəkildə zərbə almır. Hər halda... Hər şey istəklə bağlı olan bir məsələdir. O istəklər ki, sizə əvvəlki tək məhəbbət gətirmir. O istək ki, əvvəlki tək sizin ürəyinizi, qəlbinizi titrətmir. Əksinə əlavə qayğı gətirir, yük gətirir, dərd gətirir. Mümkün qədər ondan uzaqlaşmağa çalışın. Yəni, el dili ilə desək, adi dildə mötərizəyə alın, səssizcə uzaqlaşın. Və bu istəklə də... Xoşbəxtlik, heç kim xoşbəxt deyil. Tam... Mütləq xoşbəxtlik yoxdur. Taleyini xoşbəxt anlar var da, bilirsiniz. Yəni, toy edirsən, xoşbəxt olursan 5-3 dəqiqəlik. Uşağın nəvən olur, xoşbəxt olursan. Kitabın çıxır. Yəni, xoşbəxt əbədi deyil xoşbəxtlik. Xoşbəxtlik ani olur. Bir neçə dəqiqəlik, bir neçə saatlik, bir neçə günlük. Ümumiyyətlə, xoşbəxtlik tam olmur. Aydınlar. İnsan həyatında. Və bu istəklə deyir ki, əsnamşaçılarımız həmişə xəyali gümanlardan uzaq olmaq istəklə bir gözəl musiqi nömrəsinə tuşlanaq və gedək. Həftənin 7 günündən 7 gecəsindən sonra bir də görüşək qismət olarsa əgər. Sağ olun. Könlüm düşdü diyar diyar, bir kəşliyin sorağına. Könlüm düşdü diyar diyar, bir kəşliyin sorağına. Mən yalvardım o qonmadım.
olmadı, çok yalvardım o durmadı. Mehabbetin dudağına, dudağına. Ben yalvardım o durmadı, çok yalvardım o durmadı. Mehabbetin dudağına, dudağına. Ben yetmedim her güzele, ben yetmedim bir güzele. Səbətim düşüb dilə Mən and istim ildən ilə Könül verdim ildən ilə İlk eşkimin mövrağına Mövrağına Mən and istim ildən ilə Könül verdim ildən ilə İlk eşkimin mövrağına Mövrağına Bir dəstə gül çiçək verdim Bir dəstə gül çiçək verdim Bir dəstə gül çiçək verdim O almadı qucağına Qucağına Bir dəstə gül çiçək verdim Ətirli gül çiçək verdim O almadı qucağına Qucağına Meyl etmədim bir gözələ Etmedim bir gözele Səbətim düşüb dilə Səbətim düşüb dilə Mən yalvardım ildən ilə Könül verdim ildən ilə Gül çeşkinin növrağına Növrağına Mən and istim ildən ilə Könül verdim ildən ilə Gül çeşkinin növrağına Növrağına Kərəm olub yanasıdır O körpəmin anasıdır O körpəmin anasıdır Öz körpəmin anasıdır Vurulmuşam xoş sağına Xoş sağına O körpəmin anasıdır Öz körpəmin anasıdır Vurulmuşam xoş sağına Xoş halına Meyl etmədim bir gözələ Meyl etmədim bir gözələ Səbətim düşüb dilə Səbətim düşüb dilə